Dostlar, salam, hər vaxtınız xeyir olsun. İngilis dilində danışıq kurslarımızın 28-ci dərsindəyik və bizim dərslərimiz davam edir. WhatsApp qrupumuza da xeyli insan, yüzlərlə insan artıq üzv olub və biz o qrupda da əlavə vəsaitlər paylaşırıq və müəllimimiz Cəmilə müəllim və oğlu Cəfər orada sizə başqa məsləhətlər verirlər. Əgər siz də o qrupa üzv olmaq istəyirsinizsə, o zaman 055-362-4969 aşağıda da yazılır. Bu nömrəyə ingilis dili və adınıza yazıb WhatsApp-ına göndərin. Mən sizi həmin qrupa üzv eləyəcəm. O qrupdan da yararlanacaqsınız əlavə vəsait olaraq. Cəmilə xanım isə bugün sizə keçmiş zamanla bağlı təkrar bilikləri xatırladacaq və yeni şeylər də deyəcək təbii ki. Uşaqlarınız ingilis dilində ən çox işlənilən min sözü oynaya-oynaya öyrənəcək. Bu, ağıllı qələm sayəsində mümkündür. English for kids. Onlar heç bir hərf tanımasa belə bu vasitə ilə rahatlıqla ingilis dilini mənimsəyə bilərlər. Daha ətraflı məlumat almaq üçün aşağıda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bir daha salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə artıq qrammatika kursunun bəhsini yekunlaşdırmaq üzrəyik. Amma ondan öncə söz verdiyim kimi bir yekunlaşma dərsi eləyəcəyik. Bundan sonra çox az bir dərslərimiz qalacaq ki, nəyi ki keçmiş zamanda yenə də öyrənməliyik və təkrarlara başlayacaq. Ondan sonra isə artıq danışıq dərslərinə birbaşa başlayacaq. Biz sizinlə summarize eləyək, söz verdiyim kimi bir yekunlaşdıraq. Görək ki, indiyə qədər keçmiş zamandan nə keçmişik sizinlə. Əgər yadınıza gəlirsə, bir dənə indi söz götürəcək, məsələn, work sözü. Biz I could work öyrənmişdik sizinlə. Mən işləməyi bacarıram, mən işləyə bilirəm, mən işləyə bilirdim kimi bir cümlə deyə bilirdik. I could work, mən işləməyi bacarırdım. Bu, keçmiş zamandadır. Doğrudur mu? Mən işləyə bilirdim, deyirdik. I had work, deyirdik. Mənim işim var idi. Belə bir cümlə işlədə bilirdik sizinlə keçmiş zamanda. İndi sayacağım hər bir şey keçmiş zamandadır, dostlar. Ona görə də baxaq keçmiş zamanlardan biz nə bilirik və nə cür ifadələr işlədə bilirik. I would work. Mən işləyərdim. Və çox istəyirəm ki, bunların indi birazdan sizinin tərcümələrini yazacağım. Daskada ayrıca dərsdən sonra onlara zəhmət olmasa diqqətlə baxın və hər bir sözü götürüb o formada siz də mənim kimi, məsələn, mən work sözünü əgər bu formada eləyirəmsə, siz də çox xahiş edirəm, bir neçə feil götürün və onları keçmiş zamanda bu formada işlədin. Ona görə ki, bu sizin dilinizə və danışığınıza çox köməkli eləyəcək. I would work və I would like to work, əgər yadınızdadırsa, öyrənmişdik. I would like to work. Bunu hər iki zamanda deyə bilirdik. Mən əvvəllər işləmək istəyərdim və yaxud da indiki zamanda deyiriksə, əgər məsələn deyirəm ki, I would like tea, mən çay istəyirəm, çay istəyərdim demək mənasındadır. Doğrudurmu, dostlar? I would like to work. Mən işləmək istəyərdim. Həmçinin də keçmiş zamana aid ola bilir bu cümlə. Növbəti dərsimiz, məsələn, I must work. Mən işləməliydim. Biz deyirik ki, must-ın keçmiş zamanı yoxdur, o bütün zamanlarda olduğu kimi çıxış eləyir. I should work. Mən gərək işləyərdim. Bunların ifadə olunmağı özlərindən sonra gələn zaman müəyyənləşdirir. I must work yesterday. Dünən işləməli idim artıq mənasına gəlir. Amma biz deyirik ki, must bu vacibat bildirir, ancaq seçim qarşıdakı adama qalır. Bu should gərək deməkdir. Biri də var idi, I had to work. I had to work deyəndə artıq have to-nun keçmiş zaman formasıdır. Burada səbəb var, ona görə də məcburiyyət yaradır. Mən işləməli idim. Yenə də həmən mövzu. Bu bizim keçdiyimiz bir üç mövzunun keçmiş zamanlarıdır. Bunlar isə bir-bir hərəsi bir mövzudur. Demək, I could work. Mən işləyə bilirdim. I had work, mənim işim var idi. I would work, mən işləyərdim. I would like to work, mən işləmək istəyərdim. I must work, I should work and I had to work. Mən işləməli idim, mən gərək işləyərdim və mən işləməli idim mənasına gəlir. Sonra biz dedik ki, belə bir dərs keçdik sizinlə.
I was work deyə bilmərik. Doğrudur. Demişdik ki, am, are, is-dən, həmçinin də was, were-dən sonra hərəkət gəlməz. İndi biz deyək ki, I was worker. Mən nə idim? Mən fəhlə idim deyə bilirik. Doğrudur mu dostlar? Çünki hərəkət gəlməz. Ona görə də bunu çevirdik. Elədik burada isim formasına gətirdik və peşə əmələ gətirdik. I was worker. Həmçinin də you were worker eləyə bilirdik. Çünki həm was var, həm də were var idi burada. Və I was başlayın. Go, I was working. Və demişdik ki, ing keçmiş davam edici zamanı müəyyənləşdirir. Mən işləyirdim deyə bilirik. Doğrudur mu dostlar? Və beləliklə biz sizinlə bilirik. Mən işləyə bilirdim. I could work. Mənim işim var idi. I had work. I would like to work. Mən işləmək istəyərdim. I would work. Mən işləyərdim. I must work, mən işləməli idim. I should work, mən gərək işləyəydim. I had to work, mən mütləq vacib idi ki, işləməli idim. I was worker, mən fəhlə idim. I was working, mən işləyirdim. Əgər fikir verirsinizsə, biz bütün bu keçmiş zamanları sizinlə artıq keçmişik. Bizim sadəcə bitmiş, indiki bitmiş və keçmiş bitmiş zamanlarımız qalıb. Onları da tamamlayandan sonra tam keçmiş danışıq üçün vacib olan keçmiş zamanları sizinlə tamamlayacağıq və ondan sonra isə artıq danışıq dərslərimizi çox rahat keçə biləcəyik. Çox xahiş edirəm hər birinizdən. Hansısa bir feili götürün. Onu bizim keçdiyimiz formalara uyğun olaraq işlədin. Burada bir dənə bizim keçmiş sadə zamanımız qalıb. Onu da əlavə eləmək istəyirəm son olaraq. I worked. Əgər yadınızdadırsa, biz sizinlə belə bir dərs keçmişdik. Demişdik ki, feillər iki cür olur. Regular və irregular, qaydalı və qaydasız. Hazırda work sözü qaydalı feil olduğuna görə ona ed şəkilçisi əlavə eləmişik. Amma hər hansı bir, məsələn, keçmiş zamanda tam kökündən dəyişən, məsələn, go sözü burada olmuş olsaydı, burada olacaqdı I went. Doğrudur mu? Çox xahiş edirəm. Yenə də deyirəm, hər biriniz hansısa bir feili götürün, bu formada hallandırın. Yəni, keçdiyimiz keçmiş zamanlara uyğun olaraq. Bugünkü tapşırığım bu qədərdir və hər biriniz tapşırıqlara əməl eləyin ki, danışıq mərhələsində çətinlik çəkməyəsiniz. Ən azı, heç olmasa bir 10 dənə feil götürün, onu bizim keçdiyimiz keçmiş zamanlar formasına salın. Buyurun, sağ olun, inşallah gələn dəfə görüşərik. Uğurlar. I could work. Mən işləyə bilirdim. İşləyə bilirdim, işləməyi bacarırdım. Bu birinci məsələmiz. I had work. Mənim işim var idi. I would work. Mən işləyərdim. Dostlar, burada ən böyük hərfi nə yazıram, biləsiniz. İşləyərdim. I would like to work. Mən işləmək istəyərdim. İstəyərdim. I must work, I should work və I had to work. Mən işləməli idim. Gərək işləyəydim və yaxud da. I was worker. Mən fəhlə idim. I was working. Mən işləyirdim. Burada isə i hərfini böyüklə yazıram. İşləyirdim. Çünki çox vaxtı bunları səhv salırlar. İşləyərdim və işləyirdim. I worked. Mən işlədim. İşlədim. Bitti, qurtardı, getdi. Sadə keçmiş zamandır. Mən işlədim. Və bu qədər. Nə etdim? İşlədim sualına cavab verir. I could work. Mən işləyə bilirdim. I had work. Mənim işim var idi. I would work. Mən işləyərdim. Mən işləmək istəyirdim. İstəyərdim. I would like to work. I must work. I should work. Və I had to work. Mən işləməli idim. Mən fəhlə idim. I was worker. Mən işləyirdim. I was working. I worked. Mən işlədim. Və bitdi, qurtardı, getdi. Bu bizim keçmiş zamanlardır. Məsələn, work-ün yerinə play götürə bilərsiniz. Go götürə bilərsiniz. Drink götürə bilərsiniz. Bring, give, take və s. kimi feillərin keçmiş zamanlarında işlədib hamısını və onları özünüz üçün məşq eləyə bilərsiniz. Buyurun,